Eğer biz görsek ki, zerre kadar bizim halkımızın, devletimizin tehlikesizliğine tehlike varsa, derhal yerindece düşmanı mahvedecek. Onlar da bizim gücümüzü bilirler ve görürler. Ona göre son günler ərzində Azerbaycan-Ermenistan sərhədi ərazisində Ermənistan ordusu tərəfindən törədilmiş təhribat təbii ki cavabsız qalmamalıydı və qalmadı. Və növbəti dəfə rəzil oldular. Növbəti dəfə biabır oldular. İndi görün, bütün dünya bunlara gülür. Başnazir bir versiyanı deyir. Deməli, başqərraq rəisinin mavini başqa versiya verir. Özü də bir gündə. Bu versiyalarda yalan. Yani 30 il ərzində ermənilər dövlət qura bilmədilər. Deməli, bu xalq dövlət qura bilmir. Deməli, bu xalq ancaq başqa böyük dövlətlərin deməli, çərçivəsində yaşaya bilir. O böyük dövlətlərin imkanlarından istifadə edib, orada özü üçün həyat qura bilir. 30 il ərzində bunların unikal şansı var idi. Əgər bu işğal olmasaydı, əgər düşmənçilik olmasaydı, əgər bu vəhşilik ermənilər tərəfindən xalqımıza qarşı törədilməsəydi, bugün bəlkə də Ermənistan da müstəqil dövlət kimi yaşaya bilərdi. Görün necə, hansı rusvayçı durumdadır. Açıq etiraf edirlər ki, öz dövlətini, öz sərhədlərini qoruya bilmirlər. Günahı bir-birinin üstünə atırlar. İndiki hakimiyyət köhnə hakimiyyətin üstünə, köhnə hakimiyyət indiki hakimiyyətin üstünə. Amma əslində onlar hamısı günahkardır. Çünki onlar böyük səhv etdilər. Onlar düşünmürlər ki, bu dərəcədə acı vəziyyətə düşəcək. Və onların bütün bəlalarının səbəbkarları da özləridir. Biz isə öz sərhədlərimizi bundan sonra möhkəmləndirəcəyik. Dövlət sərhədində möhkəmlənəcəyik. Heç kim bizə təzyiq edə bilməz, təsir edə bilməz. İndi bəzi ermənipərəst ölkələr, dairələr hansısa açıqlamalar verirlər. Bilsinlər onların öz işidir. Avropa Parlamenti növbəti dəfə saxta faktlar əsasında qətnəmə qəbul edib. Mən heç ona heç fikir vermirəm. Sizə də məsləhət görmürəm. Azərbaycan xalqına da məsləhət görmürəm. Bunlar hamısı əhəmiyyətsiz şeylərdir. Əhəmiyyətli məsələ odur ki, bax biz bugün buradayıq.